xoş gördük. Prezidentin mühafizə xidmətinin rəhbəri Bəylər Əyyibovun taxdığı saat nəyə xidmət edir? Saatin qiyməti nəcisdir? Əhəmiyyətli olan onun saadının qiyməti məbləği deyil, əsasən gördüyü siyasi və casus vəzifələridir. Tək Bəylər Əyyibovun taxdığı saat deyil, geydiyi ayaqqabı, həmçinin də digər aksessuarlar prezident İlham Əliyevin xüsusi ilə xarici səfərlərində casus xidmətinə məxsus bir funksiyanı yerinə yetirir. Dəyərli dostlar, bu mövzu barəsində Vəbəllər Əyibovun qardaşı oğlu Şahin Əyibov və bacısı oğlu Mail Şahverdiyev Mail Şahverdiyevin biznesi, restoranı, şadlıq sarayı və dövlətə 20.000 borcundan və Şahin Əyibovla, Mail Şahverdiyevinin səs yazısı və digər bir şəxslə səs yazısını eşidəcəksiniz, biləcəksiniz. İlham Əliyev özü də bilmədən və yaxud da bilsə də məcbur buraxılaraq bəzən xarici kəşfiyyətin nəzarətindədir. Və məhz həm də bu səbəbdən bəzən özünü kölə kimi aparır. Xahiş edirəm ki bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Və Azad Şur kanalına abunə değilsinizsə abunə olun ki, sizdən gizlədilən həqiqətlərdən vaxtında xəbərdar olasınız. Ekranda gördüyünüz bu şəxslər Şahin Əyibov, bələli ibn qardaşoğludur. Eyni zamanda Mail Şahverdiyev Bələrəyibovun bacı oğludur. Onun ayışığı, şadlıq sarayı, dövlətə borcu və s. məsələləri sübutlarla təqdim edəcəm və səs yazıları ilə oğru prezident ailəsinin elə baş mühafizətçisinin özünün də oğru və yeri gələndə İlham Əliyevin özünə də xəyanət etdiyini sübut edən informasiyalardır. Əliyev, bu videodan sonra yəqin ki, yan öyrənə yenidən baxış keçirərsən və sıfırdan mühafizəni təşkil etməyə çalışarsan. Bəzən elə başa düşməsin ki, İlham Əliyevə köməyim dəyər mənim, bu məqsədlə edirəm. Xeyr. Bəzən Azərbaycan xalqının əleyhində qərarlar verməyə həm də Əliyevin kölə vəziyyətinə gəlməsi səbəb olur. Yəni başqalarının asılı olur və məcbur olur, hətta ölkənin, dövlətin və xalqın əleyhində qərarlar verir. Dəyərli dostlar, söhbətənə gedir. İlk öncə başlayaq Bəlär Əyibovun bu saatından. Əyibovun saatının qiyməti 75.000 dollardır. Patek Philippe modelidir. Sizə qərbə gəlməyə bilər ki, 75000 dollar nədir ki, 100 neçə min manat Bələrəyibovun əlində, cibində uyğundur. Xeyr, heç Bələrəyibov bu aksessuarları və saatı özü almır, cibindən də pulu getmir. Ona yan yörəsi, onun gözünə gəlmək və s. ona hədiyyə qismində ona saat və bəzi şeylər bağışlayırlar. Bəzən heç özünün də xəbəri olmadan aldığı saatı taxır və içində tərkibində nələr, hansı funksiyaları yerinə yetirən maddələr və cihazların olduğundan da bəlkə də xəbəri olmur, xəbəri olduğu zaman nələrsə başqasının kəlləsinə aparırlar. Qurbaniyyədən başqası olur. Necə ki, prezidentin mühafizə xidmətində neçə-neçə polkovniklərin məumalı şəkildə güya ürək tutmasından, güya oteldə, İstanbulda vəsait idman eləyən zaman ölmsinin xəbərlərini az eşitmirsiniz. Biz bundan xəbər ala bilmirik detallarından, məlumatlana bilmirik, heç siz də məlumatlana bilmirsiniz. Amma özləri içlərində nələr edirlər, bilirlər, nələr baş verir. Qiyməti dediyim kimi 75.000 dollardır, amma bunu hədiyyə edənlər kimlərdir, hansı məqsədlərlə edir, hansı xarici kəşfiyyətin xidmətini yerinə yetirir və nəticədə İlham Əliyev bəzən nəzarətdə ola bilər özünün nəzarətini, təhlükəsizliyini, xüsusən dinləmə və getdiyi yerlər barədə məlumatların kənara çıxmaması üçün e, təhlükəsizlik tədbirlərini görür və ən yüksək səviyyədə, hətta İsraildən də bu təhlükəsizlik texnologiyalarını alır. Prezidentin mühafizə xidmətini əsasən bildiyiniz kimi, və ya da bilmirsinizsə deyin bilin. İsrailin yüksək texnologiyaları xidmət edir, e, təchiz edir. Lakin hər şey mükəmməl olmaya bilər. Və xüsusilə İlham Əliyevin xarici səfərlərdə, həmçinin də Avropa səfərlərində, Türkiyə səfərlərində və sair səfərlərdə bu nəzarət edə bilmədiyi cihazlar hansısa qoruma e, mühafizəsinin e, içində İlham Əliyevi ələ verir və danışdığı söhbətlər və sair bəki də kiçik söhbətlər olur lakin bu informasiyaları bölüşür. Mənə bu barədə informasiyanı məlumatı verdilər e, və dünən gecə də bu şəkli göndərmələr, əslində şəkil mən, e, məndə var idi. Sadəcə bir diqqətimi çəkdi ki, məsələn bəylər Əliyevovun bu sadənin də ekranda göstərim və sizə təqdim edim və əslində bu cür aksessuallar nəyə xidmət etdiyindən sizi xəbərdar edim. E, bəli, İlham Əliyevin evi və yaxud da ki onun prezident aparatındakı ə, ofisi, qərargahı və yaxud da ə, Port Bakuya getdiyi zaman orada görüşlər. O ora əraziləri yüksək texnologiyalarla qorunur və siəs dinləmə və yaxud da ki yer GPS, GPS ə, funksiyalarını yerinə yetirən aparatlardan təmizlənir. Bunlar öz yerində və heç bir təsadüfü deyil demədim ki, xarici səfərlər xüsusi ilə nəzarət altına alır. Mən demirəm, bilmirəm ki, deyə etmirəm ki, konkret hansısa xarici keşbiyat, falan ölkənin xarici keşbiyatıdır. Bəlkə də elə Rusiyadır və Azərbaycan prezidentinin Rusiya prezidentindən bu qədər aslı olmasının səbəbləri həmçinin də onun nəzarəti altında olmasıdır, dinləməsidir, getdiyi yerləri yaxşıca Putin bilir İlham Əliyev nə ilə məşğuldur və onu da nəzarətdə, kontrolda saxlayır. Yeri gələndə şantaj edə bilər. Azərbaycan dövlətçiliyinin və xalqının da əleyhinə qərarlar çıxarmasında bu vasitəçi olur. Keçən gün dəyərli dostlar və əlaqəlidir, bəylər Əyyibovun bacısı oğlu Mərhəm Şahverdiyevdən keçənlərdə onun səs yazarlarını da təqdim etmişdim əxlaqsız olmasını da göstərmişdim, sübut etmişdim. İn-i də burada görəcəksiniz bir daha və bunlar ifşa edilməlidir və Azərbaycan hüquq mühafizə orqanlarından və vəzifələrdən, nazirliklərdən radd olub çıxıb getməlidirlər. Bu axlaqsızın yeri nə gözə Azərbaycanın dövlət vəzifələrində. Bu adam kimdir, hansı işi yerinə yetirir? E, Hal-hazırda general mayordur İlham Əliyev ona 2018-ci ildə general polkovni, 2021-ci ildə general mayor vəzifəsini verdi, rütbəsini verdi və o nə işə baxır? Onun işdədi. İş səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisinin məvnidir. Məvnidir və keçənlərdə çoxlu ə, bu sahədə çoxlu ə, cinayət məsələləri ortaya çıxdı, rüşvət, korrupsiya hallarları ortaya çıxdı. 218 nəfər son 2 ildən məsuliyyətə cəlb olunubdu. Məs hərbi səfərbərlik üzrə dövlət çağırış idarəsində bunlar amma kiçik və orta rütbəli, vəzifəli şəxslərdir. Ən vəzifəli şəxs rayon komissarlarının rəis, rəisləridir. Bir Şişə oldu, bir də səhv etmirəmsə başqa bir rayon indi keçənlərdə onun haqqında mən video çıxışı etdim, xəbəri bölüşdüm. 2 il daxilində, 2023 və 2024-cü il daxilində inliyənə kimi 40 fakt üzrə cinayətçi baş prokurorluğa göndərilibdir, amma ee onlar e, dediğim kimi bu şəxslərin içərisində böyük başlar yoxdur. E, baş qərargahda oturan bu e, baş hərbi komissarlıqda oturan şəxslərin rəis, nə rəisinin rəis müavinə olan Şah e, Mayil Şahverdiyev cəzalandırılmayıbdı. Əksinə rütbəsi artırılıbdı və sərvətləri artırılıbdı. Bax bu Mayil Şahverdiyev, bax bu şəxsdir. Bu həyasızdır, bu əxlaqsızdır. Bəylərəy bu, badısı oğlu e, İspaniyada Elər Əyibovun qardaşı oğlu Şahin Əyibovla istirahət edərkən, istirahət edərkən olan bir videosudur. Mən o videonu təqdim edirəm. Bu həyətsiz bu videodan sonra daha da azğınlaşıbdır və vəzifəsini daha da artırıb. İlham Əliyev ona general-mayor rütbəsi verib və belə olan halda İlham Əliyevin boynunu yerə çoxmıyaq. Biz nə edək ki? Biz bu şərəfsizləri sənə təndirig İlham Əliyev, sən isə bunların rütbəsini daha da artırırsan. Bəlkə də elə Yəni həqiqətən də İlham Əliyev bəylər Əyibovun hansı böyük bir səlahiyyət sahibi, bunu əlindən necə kukla kimi oynatdığını bilir və şantaj materiallarına boynəyir, yan yörəsini bu qədər qaldırır, baxmayaraq ki bütün cinayətlər ortdadır və həmin də əxlaqsızlıqlar. Baxın, İspaniyada bunlar nələr danışırlar. Gözəl şəhərdir, gözəl yerdir. Qranada futbolistləri ki, qızlara hələ baxıb sonra deyəcəm mən bir də. Axşam 2-dən sonra sorursan deyərlər. Yaxşılan, yəni kip sormaq. Axşam. Rəyləri ray, olaraq ray... bu isə Şahin Əyyubovdur. Bəla Əyyubovun qardaşı oğludur. İkisi bir yerdə gediblər. Şahmayil Şahverdiyevlə İspaniyada kefdədə istirahətdədilər və deyir ki, qızlarına hələ baxmamışam. Gecə 12-dən sonra e, deyərsən, cavabını deyərəm ki, onlar qızlara necədilər. Bu adam Şahin Əyübov məal Şahverdiyev general-mayordur. Rənglər nədir mənim? Mən görərək onun ağzından verirəm detalları. Başqa hələ o qədər tərbiyəsiz sözlər var ki, mən onları kəsib çıxartmışam ki, xalqımız eşitməsin bunların mənəviyyatsızlıqlarından, öz mənəviyyətlərinə təsir olmasın və məal Şahverdiyevin başqa bir səs yazısı deyir ki, Müdafiə Nazirliyi bizimdir. Tərtər -tər cinayətləri məsbulların elə tabeliində keçirilibdi. Sərancamı ilə imzasının, əmri ilə keçirilibdi. Qulaq asın, başqa bir səs yazısıdır Mahir Şahverdiyevin. Hüquq müdafiə nazirliyi ki, belə bir çıxmaşın yarışı bir zəhər oldu. Paqalan ilə dostlarıdır. Paqalan ilə dostlarıdır. Müdafiə Nazirliyi Paqalan nazırıdır. Bir yerdədə söhbət oldu. Yerdə gələndə sözdəmək olur. Müdafiə Nazirinin yarısı demək olar bizimkidir. Paqalan bütün bizimkidir. Yanına gələn birinə rüşvət almaq üçün Yəni mənim ora Müdafiə Nazirliyinə sözüm keçir, o məsələni də həll eləyəcək. Özü hərbi çağırış komissiyasının rəisidir. Məvnidir. Və yəni budur. Müdafiə Nazirliyi bunlarınmı əlindədir? İlham Əliyev bəylər Əyibovun əlindədirmi? Hə? Yoxsa Məşahverdiyevin təkçi əlindədir? Müdafiə Nazirliyinin özü deyir yarısı Başqa bir sessiyasında bu burada gördüyünüz Şahin Əyibov var idi. Ha, bax bu Şahin Əyibov. Rəngləri Rəkl olaraq rəngləri nədir onun? Mən görərək ona ağzına verəm. Nəysə bax bu dəyərli dostlar, başqa bir sessiyasını onun başqa biri ilə Osman adlı şəxslə, Osman da yəqin ki Osman Əyibov. Bax mərake türk ləhcəsindən danışır. Onlar bunlar onsuz da həmişə ıı, bunların elə milliyyəti kürtdür, türkçədən danışıqlar bəzən ə o haqqda Osman bəyəsinə mən məlumat vermişdim. İndi qulağasın. Başqa birindən danışır və e, Gəncədə güllələrinə Elmar Vəliyevin əleyhində sözlər danışır, onun qibətini eləyir, söyür, pis sövhüşlər, sövhüşlərini mən çıxarmışam, kəsmişəm və bildirir ki, Elmar Əyyub Elmar Vəliyev Teç Rafiq Əyyubov, Bəylər Əyyubov, Bəylər Əyyubov Ağsaqqal deyə orada qeyd eləyir its onlar belə ondan xoş gəlmir. Dəyərli dostlar, Elmar Vəliyevin güllələnməsi elə öz oyunları idi. Sadəcə Yunus Səfərov, o da belə deyək də, bu işə özünün belə bilmədiyi bir şəkildə cəlb eliyiblər. Bəlkə də bilib, bilmirəm. Yəni çünki o əlini qolunu sallayıb gəzirdi və bu haqqda konkretmən danışa bilmərəm, amma Elmar Vəliyevə elə bəlkə də bu vəziyyətə ə bu əlil vəziyyətinə, şikəs vəziyyətinə, para beyin vəziyyətinə salan elə özləri olubdu çünki ə, o biraz artıq bunlardan bəzən bəklər Əliyevdan özünün müstəqil bir ə, siyasət aparırdı. Siyasətə deyil də, yəni xalqı əzmədə, biznesini böyütmədə baxın görün şahın Əliyev Elmar Vəliyev haqqında nələr deyirmiş. Hə, bir tək məni şərriyə bilər. <laughs> Bax sənə şey qoyabilir. He, bir tək məni şərləyə bilə? Yaparmı? Yapar. yapar? Ya, Yox, yapıb axı çıxacaq mə xoşuma. Mən bir tək ona, yoxsa Elmar belə pisə hə, kiməsə həkimə də pul versin, gəldi elə şah indi qəbul eləyib pulu götürəcim nəvəndu. Birisi nəyə nazar tutur? Elmal Vəliyə bunu şərləyir, çünki araları düşmənçilik vəziyyətindədirlər. Elmal Vəliyə bunu şərləyir, bunusuna göndərir ki, ya bu işi həll elə bu qədər pul verirəmsə çünki işləri hamısı rüşvətləndə də bunlar. Bunlar rüşvətlə bu qədər sərvət yığıblar. Bunlar bu şərəfsizliklə bu qədər sərvəti yığıblar. Elə deyilmi? Başqa nə edə bilər? Hə? Bilirsiniz, onsuz da oranın valisi şöyr. Hə, nə? Biz, oradakı o rəhbərlər də hamısı bilir. Hamısı zəhləsiz gedir onun. İdarələrin, hə? Hə? Bütün idarələrin, hə şey var idi, inzam məhəkeməsi var idi. Şey, əli məndə. Kişi adamdır bu Qoquz bazarı desən, onun qahını işlədi və onun nəsə bağığı var. Və e, vergi ilə bağlı, mənim adına bağlı məhkəməyə gedir, canla başa eləyir. Mən də qəbul elədim, dedim. O şərtdə dedim ki 3 kişi 3 3 hörmət elədim kişi varsa dedim bir də Əli Məhəmməd. O da biri nə var, nə, Rafiq digi xeyir ağzı, elə onun ağzı, elə, qız. elə aşağıqanlı üzü. Hələ indiyə qədər onunla bağlı işlər Rafiq yəni nə də aşağıqanlı sözü mədəminmişəm sənin yermə belə yermə. Onlar da bilir axı ona poxdu. Qovdur. Bunu Osmanlılar bilir. Yermər yaxşı adam olsaydı, mən pis olsaydım çoxdan mə, ya Rafiq ya şey deyərdikə belə də adın adı Bu başdır, sənə nə kələkəli insansan? Dəyərlı dostlar, Rafiq Bəlarəyibovun qardaşıdır bütün qaraçılar, ölkədəki o bütün cinayət qaraçıları bu həyata keçirir. Bəlarəyibov İlhan Əliyevdən sifarişi alır, verir Rafiq Əyibova. Yəni belə varlar, o orada Rafiq deyəndə Rafiq Əyibov, Azərətkul Ağsaqqal deyəndə isə Bəylər Əyibovundan çıxdır. Bu nə mafiya ölkəsidir? Bəylər Əyibovdan aslı olan bu mafiya dövlətidir bura. Nə deməkdir biz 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 belə xalq olmalı deyilik bu cür əşrarışa, bu cür siyasətə idarəçiliyə layiq deyilik, layiq olmalı deyilik. Nə pul verirsiniz, nə maaş verirsiniz, nə hüquq tanıyırsınız, nə maaş qazanmağa, pul qazanmağa imkan verirsiniz. Dəyərli dostlar, Keçək Mail Şahverdiyevin, Mail bu Şahverdiyevin e, hərbi xidmətə çağırış komissiyasının bax bu e, rəhbəri Məhşah Şahverdiyev. Bu şəxsin Bakıda Ay İşığı adlı bir restoranı var, həmçinin də Şadlıq Sarayı var. Bu sənədlər nə qədər utanmazdılar ki, vəzifəli şəxsin belə biznesi ola bilməz. Yəni bunun nə qədər soxmaq olar biz gözə ki, gözünüzə soxuruq. İlham Əliyev, sənin gözünə soxuram. Deyirsən, "Yox, Məhşahverdiyevi mən bundan sonra marşal eləyəcəm." Yox, bundan sonra nə bilməm ən ali bir şəxs edəcəm və yaxud da ki Şah Neyibovun qulağında dəyərli dostlar sübutlardır bunlar. Hamısı bunlar sübutlardır. Ayışığı restoranı. Baxın, bax bu restoran Məhəllə Şahverdiyevində. Və konkret ıı, Bakı şəhəri, Sabunçu rayonu, Baqxanov məhəlləsi Gəncəvi, Baqxanov qəsəbəsi ev 23A, mənzil 35 kimi qeydiyyatda keçən də obyekti Və bunlar baxın görürsünüz ki, Mayil Şahverdiyevindir. Baxın indi. Mən konkret sənədi göstərirəm. Mayil Şahverdiyevindir. Mayil Şahverdiyev. Baxın, e, qeydiyyatda duran vergi nömrəsi də var. Bu nömrəni, vergi nömrəsini vurub vergi xidmətində ortuya çıxıb ki, 20000 20000 Şahverdiyev Mayil seminar oğlu. 20 min dövlətə vergisi var. Borcu var. Bu vergini verməyibdi. Və bu xəbərdə çıxan kimi sildiribdi onun verdiyi xidmətin saytından sildiribdi. Belə çıxır ki, həmçinin Bəylər Əyibov, Mikail Cabbarov da yerə gələndə istədiyini elətdirir ona. Bəs deyirlər Mikail Cabbarov Paşa evlərindən o ayrı işdir. Təbii ki, kiçik bir şeydir qaşının yerinə yetirəcəkdi bəylər Əybovun və həqiqətən ki, general Mikayl e, Şahverdiyevin əvəzində o da başqa bir şey istəyir yeri gələndə, Müikalca Borov, nə bilim oğlu, qardaş oğlu, nə bilim qohumun, yaxını hərbi xidmətə gediblər. Bunların hamısının niqodunu, niqodunu da yoxub elə e, hərbi xidmətindən keçdiyinə dair e, bir e, vəsiqə alırlar. E, e, hərbi xidmət vəsiqəsi Allahlar. Deməli harda bu ortaya çıxıbdı? Pandemiya dövründə 2021-ci ildə e, 2020-2021-ci ildə bəzi yoxlamalar aparılıbdı və yoxlamalarda Mahşahverdiyevin e, bu Ayşığı restoranı da pandemiya qaydalarına uymayan e, restoranlardan bir-ikimi qeyd olunub, sonra silinibdi və burada da ortalığa çıxıbdı ki, e, həmin orada da adı ortaya çıxıbdı ki, bunun sahibi Şahverdiyev Mail seminar oğludur. Buna baxmayaraq pandemiyadan əziyyət çəkən iş adamlarına dövlətin bir sıra dəstəyi olubdu. O dəstəyi pul yardımından yenə öz adamlarına paylıblar. Onların içərisinə yenə də Şahverdiyev Mail seminar oğluna məxsus olan Ayşığı restoranı dövlətdən yardım alıbdı. İndi sənədlərlə, sübutlarla ortadadır ki, Məhəll Şahverdiyev Ayışığı restoranının sahibidir və başqa obyektlərin sahibidir. Belə olan halda axı Azərbaycanın vəzvəli şəxslərə aid bir qanun var, korrupsiya ilə əlaqəli vəzifəli şəxslər bizneslə məşğul ola bilməz. Necə olur? Məhəll Şahverdiyev general hərbi xidmətə çağırış üzrə dövlət komissiyasının rəisinin müavini general-mayor Mailşahverdiyevin restoranları olur. Biri var havada dediyimiz sözlər, biri də var ki, konkret sübutlarla təsdiq olunur ki, bu onun restoranıdır. Öz arvadının, qohum əqrəbasının oğlunun, qardaşı oğlunun adına da açmır, va öz adınadır. Ha, bu qədər həyəsizlik, mən nə deyim, amma bu həyəsizliyi də İlham Əliyev görür, boyun əyir. Bilmirəm, bəylər Əyibov və yan yörəsinin qarşısında İlham Əliyevin kölgəli olmasına səbəb nədir? Gedib öz yan yörəsinə elə mühafizə xidmətini bir araşdırsın, bir dedektordan keçirsin, yoxlatdırsın, onu izləyənlər elə bu şantaj altında saxlayanlar elə onlardır.